da mənim o iki uşaqlarım yalın ayaqdır bak. Bunun cibini yoxlayır. Bu da mənə başıma vurdu, bu tərəfində qulağım eşitmir. Bak bu dişlərim də qırıbdı. Xankətdə bizi padvaldayıq. Bu da ki mənə. Mənim oğlumdur bu da. 32 il əvvəl Xocalda törədilən qətliamın qurbanlarından biri də əslən Ahıska türkü olan Mehriban Bəkirovadır. Faciə baş verən gün həyat yoldaşı şəhid olan qadın 4 övladı ilə birgə girov götürülüb. 92-ci 25-26-cı gecəsi ermənilər bizi girov götdü Xan kəndinə. Getdi orada 10 gün əsir qaldı. Cavan qız gəlinlərimiz də girov götdülər, heç bilinmədi. Həyatdan yoxdurlar. Erməni tərəfdən məhv elədilər, götdülər. Erməni qundurları həməşə bizə cəza verirdi. Deyirdi ki, Xocalı bizimdir, inşallah hamımızı qıracaq, Qarabağ bizimdir, deyirdi. Onun üstündə biz də deyirdik, yox, Azərbaycandır, Qarabağ Azərbaycan deyəndə avtomatın donbağına vururdu məni, divarlara vururdu. Kişilərimizi arı divara vururdu, kişilərimizi işgəncələri, lezvayla, bıçaqlarını kəsib doğrayırdı. Hamilər qadınlardan uşağı doğuzdururdu, pişib balası qarınlarına qoyub, tikmişdilər. Bakıya həmən hamilə qadını aparmışlar, onu xəstəxanaya qaldıranda, həkim yarıb baxanda, həkim də orada dünyasını dəyişir, qadın da. Həmən şeylər çox olub. Hələ də yadımdan çıxdı. Yoldaşım nədən vurub, dağların üstündə vurub, yoldaşım oradan düşüb. Canını təslim edə bilmiyim, ata deyib, ana deyib, nə deyib onu bilmədim. İlk dəfə getdim Xocalı aeroportuna. Mənim ailəm orada şeydə, ora getdim, orada yürəyim boşaltdım, biraz orada ağladım. Sonra getdim, yoldaşım harada erməni tərəfindən vurulubsa həmən o yerlərə də. Getdim o həmən aeroporta çəkildim, yerlərə baxıram, gəzdim yerlərə deyirəm, ana sözü. Buradan sizi mən nətər çıxartdım, torpaqlar alındı. Olan da ruhu şad olsun ki, evlatları geçsin orada, yaşasın. İstəyirəm ki, bax, belə qapım olsun, yenə təndir açam. Yaxud da, məsəl üçün, mən yaşlansam da, qızımdır, gəlinimdir. Seyirəm, məşğul olam. Ay, sağ ol, elə də işləyəm. Yüzlərlə Xocalı qurbanlarından biri olan Mehriban Bəkirova artıq 3 övladı ilə doğma torpaqda yaşamaq arzusundadır. Qeyd edək ki, faciə zamanı 3 günlük olan qızı Günay Həmzəyeva aldığı travmalardan sonra 19 yaşında epilepsiya xəstəliyindən vəfat edib.